istəyirəm, bir nağıl uydurum özümdən. Biri var idi, biri yox idi deyib də, olanlardan yox, olmayanlardan danışım. Biraz sevgidən, biraz sevgisizlikdən, biraz dostluqdan, biraz da xəyanətdən. Biraz, hər şeydən biraz. Ölməsin o nağıllarda analar, atalar. Ya da daşa dəyməsin sevgilər, saygılar. Ya da divlər gül bağışlasın şahzadələrə. Hərdən, lap hərdən istəyirəm nağıl uydurum özümdən. Demirəm ki, hamı o nağıllarda bir-birini sevsin, amma bütün sevənlər qovuşsun, küsürlər barışsın. Davalar savaşlarda olmasın, körpələr gülsün. Nə bilim, hərdən, lap hərdən istəyirəm nağıl uydurum özümdən. Axırda da yenə alma düşsün göydən. Üç dənə yox, çoxlu-çoxlu, hamıya çatacaq qədər, çünki nağılların almaları da gözəl olur. Eynən nağıllar kimi. Hərdən, lap hərdən nağıllar uydurmaq istəyirəm özümdən. Sonra da inanmaq istəyirəm o nağıllara. Sadəcə inanmaq.